Ama bugün farklı bir dolma eləməyəcəm. Ne lazımdır bize burada? Ətdi, çəkilmiş ətdi, soğandı. Sonra kök istiyor, duz. Bir de iki yumru düyünü sadece olarak yarı pişmiş vəziyyətdir. Mende biraz çox pişdi. Başım qarışdı başka işlere. Ona göre. Bunu ayrıca qatışdırırıq. Sonra qızartmaq üçün bize ne lazımdır? Ayrıca soğan, biber, bir de kök. Bu göğərti aslında reseptte yoktu. Mən ona ətə qatacağım. Bunları üçünü qızartmaq lazımdır. Bir de ki belə sos hazırlamaq lazımdır. Sudur, duru yağdır, bir de tomat. Yaxşı qatışdırıb sos eləmək lazımdır bundan. Özüm de birinci defede bu dolmanı eləyirəm bu cür. Beğensem eğer kanalda paylaşacağım. Yox, beğenmesem paylaşmayacağım yani. Belə. Dolmanın, kələmin belə doğrayırıq. Əslində bu uzun sov olmalıdır. Beləsinə düzülür. Uzun sov. Mən də kələm balacadır. Balaca aldırdım ki artıq çox qalmasın deyə. Və belə eləyib fırladıb uzun soğanından sonra beləsinə yumru eləmək lazımdır. Mən də sadəcə olaraq qısadır. Ona görə elə adi dolma kimi eləyirəm. Əslində rulet kimi belə fırladım. Əti özüm çox eləmişdim ki, içliklərinə hər şeyini qatım, saxlayım, sonra yarpaq dolması da eləmək üçün sabahıdır. Belə, bunu hamısını belə bükəndən sonra bu hazırladığımız sos, bura nə gedir? Dediyim kimi yağ, tomat, su, bir də ki, biraz duz qatmaq lazımdır buna. Üzərinə belə tökürük. Sonra da biraz yağ. Sonra bu hazırladığımızı da fayqa ilə bağlayırıq. Həm içindəki suyu sıçramasın deyə, həm də ki qapaq əvəzi də elə bil ki qaynasın içində ət. Yaxşı pişsin deyə ət qaynayıb. Duxovkada bu vaxtda qızmalıdır. Yaşan qızsın, ondan sonra qoymaq lazımdır, pişməlidir. Yarım saat bu halda duxovkada pişməlidir. Ondan sonra falqanı çıxardırıq. Falqanı çıxardandan sonra da 25 dəqiqə
Fabrikasız pişir, yani üstü kızarsın diye. Var kələm balaca alsam yenə də qaldı. Biraz tam yumuşalmamışdı da. Ona görə həmişə əslində soyuram yarpaqlarını, kəsirəm, dolmalıq sonra soyuducuya qoyuram da buzluğa. Bu dəfə indi vaxtım yoxdur deyə bunu qaynadıb kəsib eləməyə. Qaynatmasam da beləsinə qoyuram. Soy yumuşalır da, yaxşı qaynanmış kimi olur. Ondan sonra yenə də gələn dəfə kələm dolmasına istifadə edirəm. Yani hiçbir problem olmuyor. Hamlar paçok için böyle bir motor aldık. Motor demez değil mi? Böyle nasos gibi bir şey daha. Tokla olanların bir defa sipariş eləmişdik. Xarab çıxdı. Sonra tezden qaytardıq, tezden sifariş verdik. Yenə də xarab çıxdı o zarətka ilə dolduranlar olur. Ona görə bu dəfə toksuz, nə bilim, bateriyakasız belə şeylər aldıq ki, xarab olmasın, həm də ki münasib qiymətədir. 6 manat neçəsi qəpiydi. Sonra baxıb deyərəm. Yəni belə indi necə doldurmağını da göstərəcəm. İnşallah. Hə, doldurursan, hə, doldur. Bağla oranı. Oradan damlamasın diye probka kimi ağzına takılır. Rahatdır, yəqin ki inşallah davamlı olur. O birisi tez xarab oldu. Daha ikinci dəfə xarab çıxandan sonra daha qaytarmadıq. Çünki Bakıdan zakaz vermişdik. Sifariş eləmişdik. Bu da ki belə bir şeydir. Amma belə bir şey almışam, silikon dəsmal asılğanı da mətbəx üçün. Bundan çox razı idim, bu vaxta kimi bunu işlədirdim də. Əslində görünüşü də belə sadədir. Qara xoşuna gəlirdi. Sadəcə olaraq bu hissəsi yaxşıdır, yapışır. Bu hissəsi arıxır vaxtlara yapışmır. Nə qədər çalışıram, yapışdırım, yapışmır. Pufa kli ilə də çalışdım. Sonra silikonla da çalışdım, yapışdırım. Sonra iki tərəfli skoçla da çalışdım, yapışdırım, yapışmadı. Yerini də dəyişdim, gələdim ki, böyük yapışan yenə də yapışmır. İndi bunu qopardacam, ona görə neçə vaxtı bu belə qalıb deyə daha məcburi aldım. Bunu da təriflədilər ki, yapışacaq. İndi baxım, görüm nə qədər düzgündürsə yapışacaq ya yox. Yəni ki, dözəcək dəsmallara. Məsələn, kəsib nə qədər istəyirsən eləməyə də olar. Sadəcə olaraq hamısını yapışdıracam. Yarımçıq istəmirəm, saxlayım. Ya da ki, elə kəsib. Mənə əslində əl dəsmal üçün, bir də qab dəsmal üçün lazımdır asılğan. Ya da ki, kəsib elə eləyəcəm, yarısını istifadə eləyəcəm. Onun yapışqanlığı itəndə, ya nəsə qırılanda eləyəndə, sonra bu bir hissəsini istifadə eləmək üçün, yoxsa hamısını yapışdırsam, hansı da bu qədər sümə lazım deyil. Ya da ki, 3 dənəsini, çünki bunları da asıram həmiş üstündən. 3 dənəsini istifadə eləyəcəm, ikisini saxlayacam. Bu bir tərəfdəki kimi brandı belə yumruq qıraqlarını kəstim. Bunun da kəsində super klinə yapışdırmaq olar deyə prosto istəmədim kafeli xarab eləyim. Birindən bu sınıb eləsə sonra bunu çıxardan da sonra izi qalacaq deyə istəmədim. Ona görə bunu kəsdim, indi bunu yapışdırım, baxım görüm necə doğum gətirəcəksə. Yer gəlmişkən buradakı bir əlliyə aldım kərbandan. Belə yapışdırdım, gözlədiyimdən möhkəmdir. Elə bildim zəif bir şeydir amma ki. Gözlədiyimdən möhkəmdir. Bir neçə gün keçsin, baxacam da. Bura belə. Burası bir az çox yaxındır bir-birlərinə. Xanlar, belə bir sifariş gəlib mənəm.
İnşallah ki toxumaq istəyirəm. İkiz uşaq üçün sifarişdir. Biri qız uşaq üçün, biri də ki oğlan uşaq üçün. Ona görə rənglər belədir. Şəklini qoyacağım burada, baxarsınız. Ona da belənçi düymələr almışam taxtadan belənçi. Belə bir şey. 4 dənə. Bundan başlayacağım toxumağa. Birinci göyü toxuyum. Baxım görüm necə olacaqsa. Yumru səbətlər. Heç vaxt belə bir sapla toxumamışam və elə bir səbətlər toxumamışam. İnşallah ki istədiyim kimi bir şey alınar. Biraz o torba ilə toxuduğum səbətlərə oxşadacağım. Yəni oxşar bir şeydir. Yəni yumru ilə bir şey. İnşallah ki alınmalıdır. Baxaq görək nə alınırsa. Amma belə toxudum. Çox çətin imiş. Mən bunu birinci dəfə də toxuram bu sapın onu. Bilməzdim ki belə çətindir. Çox bərk alınır, cod. Mən elə bilirdim ki, toxuyaram, qorxurdum ki o cod belə qalmaz da, sallaqdırar səbət kravatın qırağında. Amma belə baxıram, lazım olan kimi duracaq şax. Çünki buna baxaz, bərk bir şey alınır. Hələ ki dibini eləyirəm, sonra keçəcəm kənarlarına. Baxız belə toxudum artıq. Tam hələ qutarmamışam, elə biraz da toxuyum. Haradasa bura kimi. İçinə, yəni hər bir şey yerləşsin deyə də belə bir şey alınıb. Bunun içinə nələr qoymaq istəyir? Uşağın kremlərini, pırsıpqa, belə bir şeylər də. Подружились, говорят, подружились, говорят, ореховая скорлупа, ком-то лакна и муха. Подружились и отправили ее, к вода под хватила ее, понесла по течению. На помощь скорлупке. Bu hissənə daha çətindir toxumaq. Özlü bunlarla. Külçokla rahatdır toxumaq biraz buna nisbətən. Amma bununla bu çətindir. Artıq burada məndə mazol da yaranıb. Buna qalın sapı eləmək lazımdır. Ona görə iki qat eləyirəm ki, sapı. Bizdə iki ilə ilə. Və bunlar burada tikilməlidir. Bunu da buradan keçirtmək üçün. İnşallah ki, bu buradan keçər. Tikəndən sonra. Bunu da belə yapışdırıb tikmək yox. Biraz 1 santı qədər haradasa. Ayrı, biraz məsafə olmalıdır ki, bu qalındır deyə, bu keçsin deyə altına. Məsəl üçün, baxız, belə. Belə məsafə saxlamaq lazımdır. Barmağımı bura qoyum ki, tikəndə. Paltoların da düymələri belə tikilir. Məsəl üçün, düymələri iri olur deyə orada, taxmaq rahat olsun deyə, palton üzü qalın olur deyə. Bir neçə də belə eləyəndən sonra
Bir neçə dəfə belə elədim, hardasa 3-4 dəfə, 4 dəfə. Ondan sonra bu sapı belə-belə fırladırıq ki, qalın olsun deyə bu hissəsi. Dublyonkalarda, paltolarda bu metodlə bu cür tikilir də, yəni düymələr. Görürsünüz belə. Şax durması üçün, yəni belə sallanıb qalmasın. Fırladandan sonra təzdən belə bu hissədən də belə keçirdirik ki, bir neçə dəfə düyün eləməyə ehtiyac olmasın da, yəni açılmasın deyə. Kamerada bu səbət çox açıq görünür. Bu qədər açıq deyil rəngi əslində. Görürsünüz, belə şax durdu. Ondan sonra kəsirik. Belə. Artıq bunu keçirdirik bura. Görürsünüz, bu yastı olsaydı bu belə keçməzdi. Bu qalın hissəsi bura. Bu hissədə ki, kravata belə. Uşaq kravatının qırağına belə keçiriləcək. İki dənə belə. Kravatın qırağında sallanacaq. İki səbət eləyirəm. Biri bu rəngdə. Bir də ki, belə göy indiksinin də düymələrini qutarıb göstərəcəm. Xanımlar, baxız, işimi bitirdim. Belə bir şeylər alındı, səbətlər. Buradan beləsinə sallaq olacaq kravatdan. Belə. Prost, indi dayaq yoxdur arxasında, ona görə belə sallanır. Arxasında belə dayaq olanda belə düz duracaq. Belə bir şeylər alındı. İndi inşallah ki, sifariş eləyənlər də bəyənər. Bir şeyler alındı. Dediğim kimi bunlardan birinci defa toxuyuram. Ola bilər səhvlərim də olub. İndi bundan sonra toxuduqlarımı artıq toxumağına birinci defa toxumuyorum. Yəni torbalardan da bu eyni bu qaydada toxumuşam. Sadəcə olaraq torbalar da cod olurdu. Amma bu ondan da betər cod idi. Daha cod idi. Mazol, mazolun da partiyi belə bir şey alınıb. Yəni çox çətindir bunları toxumaq. Əslində, yəni çətin olduğunu bilmirdim. Bu arada səsim tutulub. Özür istəyirəm. Yəni belə. Komentariyalarda fikrinizi bildirərdiniz. Bəyəndiniz, bəyənmədiniz. Rəngləri düzdür, başqa biriniz. Necə deyim, pastel tonlarda olsaydı daha qəşəng olardı məncə. İndi zövqlər müxtəlifdir. Bu belə, çox belə yarq rənglərdir də. Solğun rənglər olsaydı yaxşı olardı, lap əla olardı. İnşallah ki, gələn sifəri yenə toxuyası olsam, yəni inşallah ki, sifarişlər olsa, yəqin ki, elə bir tipdə də olar. Onlardan da çox istəyərdim. Amma ki, yəni əgər nə vaxtsa nəyəsə lazım olsa, ehtiyac olsa, toxuyarım. Belə. Xanımlar, Domestosun qutarmışdı. Bu aldığım kanister dolandı, buna boşaltmaq istəyirdim. Kapağını nə qədər elədim, aça bilmədim. Əllə heç cür alınmırdı açılmağa, açmağa. Onda indi çıxartacağım ki, səliqəli qap kimi olsun deyə. Çünki bundan da istifadə eləmək narahatdır. Bu onda ucu yaxşıdır ki, nazidir deyə. Tökməyə istifadə üçün çox gəlmir də, yəni lazımı qədər gəlir. Sizcə nə ilə açdım mən bunu? İndi göstərərəm sizə. Bir fikir kimi söyləyirəm, birdən lazım olsun sizə də. İstifadə eləyəsiniz. Yoldaşımın instrumentlərindən götürdüm. Evdəki instrumentlərdən. Bu, bilmirəm, turbalar açmaq üçün də, yəni üçündürsə beləncə. Lazımı qədər ağzını açdım, belə bu hissəsini. İndi göstərərəm mükəlləmlə də.